Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV xəbərin bu həftə olan sonuncu buraxılışını təqdim edirik. Bugün saat 03:20-dən 04:10-a dək Azərbaycan ordusunun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələrinin Basarkeçər və Şəmşəddin rayonları istiqamətlərində yerləşən mövqelərinin atəşə tutulması barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat növbəti yalandır, həqiqətə uyğun deyil. Bu barədə məlumat yayan Azərbaycan Müdafiə Nazirliyi qarşı tərəfin yaydığı məlumatı qəti surətdə təkzib edib. Bəli, bir neçə gündür ki, ordumuzun Ermənistanla sərhəd boyu mövqeləri intensiv atəşə tutulur və əlbəttə ordumuzun hər təxribat cəhdinin qarşısını ordumuz uğurla alaraq düşməni yerində oturmağa məcbur edir. Bu yerdə maraqlı bir nüans ortaya çıxır. Qarşı tərəf hər dəfəsində məğlubiyyətə düçar olacağını bildiyi təqdirdə niyə təxribat niyyətindən əl çəkmir? Ekspertlər hesab edir ki, sülh danışıqları prosesində irəliləyişlərin əldə olunduğu bir məqamda Ermənistan uğursuz həmlələrə əl atmaqla onun iradəsindən kənarda verilmiş qərarlara boyun əyməsi ilə əlaqədardır. Siyasi müstəvidə hər zamanki kimi özünü günahsız və zərər çəkmiş kimi təqdim edən Ermənistanın zahiri siyasəti ilə atdığı addımlar heç bir vəçlə uyğun gəlmir. Tarixən böyük dövlətlərin maşasına çevrilmiş etnik ermənilər, sözdə müstəqil dövlət olduqda belə digər ölkələrin forpostu rolunda çıxış ediblər. Hər kəs aydındır ki, Ermənistan indiki məqamda İran və Fransanın əlində oyuncağa çevrilib. Sülh danışıqları prosesində irəliləyişlərin əldə olunduğu bir məqamda Ermənistan tərəfinin təxribatı əl atması, onun iradəsindən kənarda verilmiş qərara boyun əyməsi şübhə doğurmur. 15 iyunun Azərbaycanda Milli Qurtuluş Günün köməyi qeyd olunması, Şuşa bəyannaməsinin imzalanmasının il dönümünə təsadüf etməsi, eləcə Türkiyə siyasi liderinin bölgəyə səfəri və bundan sonra Pakistan Başnazirinin bölgəyə səfərləri zamanı və bu səfərlər zamanı bölgə ilə bağlı olduqca vacib siyasi əhəmiyyətli bəyanatların verilməsi çox güman ki, bu məsələdə maraqlı olan bir sıra siyasi dairələri dərhal həyata keçirməyə vadar etdi. Bu dəfəki təxribatın arxasında Azərbaycan-Ermənistan sülh gündəliyinin dayanmasını istəyən, vaxtın uzadılmasını dəstəkləyən qüvvələrlə yanaşı, bölgədən kənar Fransa, bölgədə olan İran və Rusiya kimi dövlətlərin siyasi dairələri də olduqca maraqlı olmuşlar. Məlumdur ki, Fransanın köməyi və rəsmi icazəsi ilə Hindistanın Trayan toplarının Ermənistana çatdırılması istiqamətində mühüm addımlar atılır. Moldovada qeyri-rəsmi formatda da olsa 5 tərəfli danışıqlar prosesində hansısa dırnaqarası vasitəçilik rolunu oynamağa çalışan rəsmi Paris, Kişinyovdakı uğursuzluqdan sonra İrəvanın hərbi gücünün artırılmasını üstün tutub. Eyni zamanda bölgədə xidmət aparan Rusiya silahlı qüvvələrinin gözü qarşısında Ermənistan tərəfinin intensiv şəkildə təxribatlar törətməsi də onu deməyə əsas verir ki, Rusiya sülh məramları da regionda vəziyyətin gərginləşdirilməsində maraqlıdır. Bu tabloda İranın dərdinin nə olduğuna gəldikdə isə əlbəttə ki, Molla rejiminin Zəngəzur dəhlizinin açılması məsələsindən olduqca narahat olduğunu vurğulamalıyıq. Tehran rejimi dəhlizin açılması ilə Türkiyənin bölgədə daha böyük nüfuza malik olacağından, türk dilli dövlətlərin vahid dəhliz vasitəsilə birləşməsindən çəkinir. Bir neçə gün əvvəl İran liderinin həyat yoldaşı Cəmilə rəisinin türkləri İranın daimi düşmənləri adlandırması da İran elitasının türkləri olan münasibətini bir daha ortaya çıxardı. Artıq biz dəfələrlə bunu müşahidə etmişik ki, Azərbaycan-Ermənistan sülh gündəliyində müəyyən irəliləyişlər əldə olunduğu zaman, sülh sazişinin imzalanması istiqamətində mühüm addımlar atıldığı zaman Ermənistan tərəfindən Azərbaycana qarşı belə təxribat hadisələri həyata keçirilir. Yeni təxribatlar isə erməni dövləti, erməni cəmiyyəti, ümumilikdə erməni siyasi hakimiyyətinin yeni bir məğlubiyyəti ilə nəticələnəcəkdir. Son günlərdə regionda baş verən siyasi proseslərin fonunda Azərbaycan ordusunun mövqelərinin intensiv şəkildə atəşə tutulması onu göstərir ki, işin içində himayəçilərin əlləri var. Ermənistan isə yenə də hər zamanki yanlış yolla gedərək pragmatik addım atmaq istəmir. Ermənistan rəhbərliyi dərk etmir ki, bugün özünü himayəçi kimi göstərən bu dövlətlər əslində öz siyasi və regional maraqları uğrunda ondan maşa kimi istifadə edirlər və nəticə itibarilə sözün hər iki mənasında sonda itirən də elə Ermənistan olacaq. Səmaya Quliyeva, ATV Xəbər. Almanya prezidenti Frank-Walter Steinmeier Ermənistanın prezidenti Vaqın Xaçaturyanla görüşündə Azərbaycanın ərazi bütövlüyünün Ermənistan tərəfindən tanındığını vurğulayıb. Görüş zamanı prezidentlər Cənubi Qafqaz regiondakı ümumi vəziyyətə toxunublar. Vaqın Xaçaturyanı vurğulayıb ki, Ermənistan regionda sabit və davamlı sülhə nail olmaq üçün öz mövqeyində qətidir. Prezident Steinmeier çıxışında qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyünün Ermənistan tərəfindən tanınması xüsusilə vurğulanmalıdır.
Bu, münasibətlərin daha da normallaşması prosesinə mühüm addımdır. Görüşdə Ermənistan və Türkiyə arasında dialoqun hazırki mərhələsi ilə bağlı da fikir mübadiləsi aparıb. Ermənistanın prezidenti ölkəsinin ilkin şərt olmadan münasibətlərin normallaşması yolu ilə getməyə tam hazır olduğunu vurğulayıb. Prezident Steinmeier, Ermənistanın qonşuları ilə qonşuluq münasibətləri qurmaq səylərini dəstəklədiyini vurğulayıb. İsrailin keçmiş kommunikasiya naziri Ayub Kara Ermənistanla Azərbaycan arasında imzalanacaq sülh müqaviləsi barədə yazıb. O məqaləsində qeyd edib ki, Ermənistanın sülh sazişindən qazanacağı çox şey var. Xüsusən də böyük ölkələrə güvənən kiçik, dənizə çıxışı olmayan bir ölkədən Azərbaycan və Türkiyə ilə ticarət etməklə çiçəklənən, inkişaf edən ölkəyə çevriləcəyini vurğulayıb. Ex-nazir qeyd edib ki, bu Ermənistan xalqının nəinki münaqişəsiz yaşamağa, həm də layiqli iqtisadiyyat və həyat səviyyəsindən istifadə etməyə də kömək edəcək. Bugün Dənizkənarı Milli Parkda fərqli abhava yaşanıb. Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi çərçivəsində qardaş Tatar xalqının qədim milli bayramı olan Sabantuy bayramı qeyd edilib. Bayramda Tatarların mədəniyyət nümunələrindən ibarət sərgi də nümayiş olunub. Kiçik kasalara süzülən bu çay Tatarların çay mədəniyyətini əks etdirir. Bu dəfə bu içki qonaqlar üçün Tatarstanda yox, Bakıda hazırlanıb. Milli Parkda Tatarlar Sabantuy bayramına hazırlaşırlar. Sabantuy bayramı yazdakı səpin ilə bağlıdır. Müasir dövrdə yaz şumu çıxarıldıqdan və torpaq əkin üçün hazırlandıqdan sonra keçirilir. Sabantuy xalqın könüllü şəkildə bir yerə toplanaraq qeyd etdikləri musiqili dramatik tamaşadır. Kənddə yaranan bu bayram sonralar şəhərlərə də yayılmış və təntənəli şəkildə qeyd olunmağa başlamışdı. Kənd təsərrüfatı ənənələri və aqrar mədəniyyətlə əlaqələndirilən Sabantuy bayramı tarlalarda məhsul yığımının başa çatması münasibətilə hər il keçirilir. Bakıda keçirilən bayrama ilk dəfə olaraq Tatarstan Respublikasının rəisi Rüstəm Minixanov da qatılıb. Doğanlar yığılğan bir kıyğa, bəxtli yaş paralar ilənə. Ələk-ələkdən qış-qızın kişilərdə Tatar qızları həm gelinləri sülgülərgə motor bizə. Praznik Sabantuy, который... Sabantuy bayramının Tatarların yaşadığı bir çox ölkələrdə, eləcə də Azərbaycanda keçirilməsi, xalqlar arasında dostluq və əməkdaşlıq tellərini gücləndirir. Əsrlər boyu etnik Tatarlar və Azərbaycanlılar ortaq dəyərlərə, dini və mədəni köklərə əsaslanan sıx qardaşlıq münasibətlərini qoruyub saxlayıblar. Tatarlar Azərbaycanda rahat yaşayır. Dövlətlərimiz də öz növbəsində xalqlarımız arasındakı bu sıx əlaqələrə əsaslanan iki tərəfli münasibətlərin müxtəlif istiqamətlərdə inkişafına böyük əhəmiyyət verir. Sabantuy bayramı Azərbaycanda uzun illərdir keçirilir. Azərbaycanla Tatarstan arasında əməkdaşlıq mövcuddur. Azərbaycanda yaradılmış əlverişli investisiya mühiti, xarici investorlar, o cümlədən Tatarstan sahibkarları üçün geniş perspektivlər vəd edir. İşğaldan azad olunmuş ərazilərimizin bərpasında da Rusiya şirkətləri fəal iştirak edir. Tatarstanla qardaşlığımız Rusiya ilə əməkdaşlığımızın tərkib hissəsidir. Sabantuy bayramında hər iki respublikanın dövlət və mədəniyyət xadimləri Tatarstan Respublikasının dövlət mükafatları ilə də təltif olundular. Zümrüd İbrahimova, Pərviz Əliyev, ATV Xəbər. Astarada ehtiyatsızlıq ustanın ölümünə səbəb olub. Hadisə rayonun Pensər kəndində tikinti materiallarının satışı məntəqəsində baş verib. Belə ki, Ərçivan qəsəbə sakini Firudin Zeynalov elektrikli mişar aparatı ilə dəmir çəlləyi kəsərkən anidən partlayış baş verib. Aparat ustanın əlindən çıxaraq onun üz nahiyəsini doğrayıb. Yaralı ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Meyit müayinə olmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsinə təhvil verilib. İlkin ehtimala görə ustanın kəsmək istədiyi çəlləkdə kimyəvi maddə və ya məhlulun qalıqları olub. Faktla bağlı Astara rayon prokurorluğunda araşdırma aparılır.
Kürdəmirdə ağır yol qəzası baş verib. Hadisə bugün səhər saatlarında Bakı-Qazax magistral yolunun Çöhranlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, mişar daşı ilə dolu olan KAMAZ markalı yük maşını hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə sürücü Kürdəmir rayon sakini 39 yaşlı Məmmədov Rəşad müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O, təcili tibbi yardım maşını ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb və həkim nəzarətinə götürülüb. Hazırda faktla bağlı araşdırma aparılır. Bakı-Qazax-Gürcüstan avtomagistralının Tovuz rayonunun aşağı Quşçu kəndi hissəsindən keçən hissəsində ağır yol qəzası baş verib. Belə ki, ötmə əməliyyatı edərkən yük avtomobili sərnişin avtobusuna çırpılaraq idarə etməni itirib və beton səddə dəyərək aşıb. Yük avtomobilinin sürücüsü Teymur Məmmədov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə nəticəsində yük maşının çəni zərbədən deşilərək dizel yanacağı əraziyə dağılıb. Yarana biləcək yanğının qarşısını alınması məqsədilə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin 2 yanğın söndürən avtomobili və canlı qüvvəsi əraziyə cəlb edilib. Xoşbəxtlikdən avtobusda olan sərnişinlərdən xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Qırlıdan Bakıya gedirdik. Biz elə yolla gəlirdik, elə bil arxadan bizi göyə qaldırdılar. Saxladı şofir, valla sağ olsun, zorla saxladı. Yaralılar var mı başqa? Yox, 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 salamatçılıq düşür. Ucarda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə ötən gün axşam saatlarında Ucar-Zərdab yolunun Ucar rayonunun Qarabörk kəndindən keçən hissəsində qeydə alınıb. Rayonun Ləkk kənd sakini Cəfər Cəfərovun idarə etdiyi Mercedes markalı minik maşını ilə rayonun Qarabörk kənd sakini Elşan Hüseynovun idarə etdiyi VAZ-2107 markalı maşın toqquşub. Nəticədə Elşan Hüseynov, onun həmkəndlisi Höcət Həsənov və qəza anında yol kənarında dayanan piyada Feyruz Abdullayev müxtəlif xəsarətlərlə Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Ağdam rayonunda hava şəraiti qeyri-sabit keçib, güclü yağış yağıb, dolu düşüb. Rayonun Çəmənli, Zəngişalı, Mahrızlı, Üçoğlan, Baharlı 1 və Baharlı 2 qəsəbələri dolunun ən çox düşdüyü bölgələr olub. Kənd sakinlərinin verdiyi məlumata görə güclü dolu evlərin və yardımcı tikililərin dam örtüklərinə ciddi ziyan vurub. Artıq yay mövsümü gəlib, bu aylarda diqqət yetirilməli olduğumuz məqamlardan biri də qidalanmadır. Çünki isti havada nə gəldi yemək sonradan yaxşı nəticələnməyə bilər. Elə Lənkəranda ikisi az yaşlı olmaqla 5 nəfərin 3 gün əvvəl bişirilən tortdan zəhərləndiyi haqda məlumat vermişdik. Qida mütəxəssisləri yay aylarında qidalanmaya daha həssas yanaşmağı tövsiyə edirlər. Yay mövsümü gəldikdə qida zəhərlənmələri artır. Bunun da əsas səbəblərindən biri qida məhsullarını bişirərkən və ya saxlayarkən düzgün qaydalara əməl etməməkdir. Mütəxəssislər deyir ki, yay mövsümündə bişirilən məhsullar var ki, bunlar mütləq şəkildə bir dəfəlik istehlak olunacaq qədər hazırlanmalıdır. Əks halda otaq temperaturunda saxlanılsa belə, havanın temperaturu yüksək olduğu üçün həmin qidadan zəhərlənmə riski yüksək olur. Həmin qidaların tərkibində kimyəvi, fiziki, mikrobioloji çirklənmələr uğrayır ki, bu da birbaşa olaraq insan orqanizmində həzm sisteminin pozulması, bağırsağın mikroflorası pozulması və ishal qusma ilə müşahidə olunur ki, belə olan halda immun sistemi güclü olan insanlar bu əlamətləri yüngüllüklə keçirə bilər. Ancaq əks halda zəif insanlar, həssas qrupdan olan insanlarda ağır zəhərlənmələr ölümlərə qədər gətirib çıxara bilər. Məsəti Hüseynova deyir ki, yay fəslində zəhərlənmələrin qarşısını almaq üçün istifadə edilən qidaların növünə, çeşidinə diqqət etmək lazımdır. Yay mövsümündə yağlardan istifadə olunaraq bişirilən məhsullarda, meyvə ilə birlikdə hazırlanan şirniyyatlarda və eyni zamanda da tərəvəzlərlə və ətlərdən hazırlanan salatlarda çox diqqətli olmaq lazımdır. Bu məhsulların saxlama müddəti çox azdır və yaxşı olar ki, bunları bişirdikdə, hazırlandıqda sanitar gigiyena normalarına əməl edərək təmiz yuyulmasını, təmiz qablarda hazırlanmasına diqqət etsinlər. Zəhərlənmə baş verdiyi zaman zəhərlənən şəxs dərhal maye qəbul etməlidir. Çünki maye toksiki maddələri mənimsəyir. Daha sonra mütləq şəkildə həkimə müraciət edilməlidir. Sənan Bəhrəmli, ATV Xəbər. Azərbaycanda çox yayılmış mənfi tendensiyalardan biri də biçənək sahəsinin biçindən sonra yandırılmasıdır. Bu düşünülməmiş addım torpağın münbit qatının yanması ilə yanaşı, sonradan meşə yanğınlarla nəticələnir və qısa müddətdə hektarlarla yaşıllıq ərazilərinə və ətraf mühitə böyük və ciddi ziyanlar vurur. Dövlət Ekoloji Təhlükəsi Xidməti mövsümü nəzərə alaraq, necə deyərlər, bəri başdan fermerləri diqqətli olmağa çalışır.
İndi yandırmaq düzgün deyil. Ona görə düzgün görə həm bu yangın qarşısını alınması, həm də müəyyən bir şey problemlər yaranar. Elə sahə var, məsələ, pişirməyir, bunu yandırırlar, gəlir başqa sahəsində ziyan eləyər. Vaxtında onun samanını bağlayıb, onu əkdirsən, onun özü orada çürünmə gedir. Çürünmə peynə vəz elin. Son illərin statistikasına əsasən, Azərbaycanda biçənək sahəsinin istifadəçiləri yanlış təsəvvürlə həmin əraziləri yandırmaqla oradakı zərərvericiləri məhv etməyi düşünürlər. Halbuki onlar bu addımla torpağın münbit qatını məhv edirlər. Bu kimi yanğınlar sonradan meşə yanğınları ilə də nəticələnir. Ötən illər yanğın hadisələrinin 90-95% bilərəkdən ya da ehtiyatsızlıq səbəbindən baş verib. Bu isə belə hallara qarşı mübarizədə fərqli yanaşmanın vacib edir. Məsələnin ciddiliyi və aktuallığı nəzərə alınaraq yanğına səbəb olacaq belə halların baş verməməsi üçün aidiyyatı qurumlara müraciət hazırlanıb. Təklif edirik ki, belə hallara yol verən biçənək sahiblərinə subsidiyalar verilməsin, icarə müqavilələri ləğv edilsin. İnzibati Xətalar Məcəlləsinə əsasən əkin yerinin yandırılmasına görə fiziki şəxslər 400-600, vəzifəli şəxslər 1500-2000, hüquqi şəxslər 5-6000 manat civarında cərimələnirlər. Aidiyyatı qurumlara təqdim edilən yeni təkliflərdən biri isə fermerlərin məsuliyyətsizliyi meşə yanğınlarına səbəb olduğu halda onlarla bağlı cinayət işinin başlanılmasıdır. Sənan Bəhrəmli, Mədinə Niknəccat, Rüfət Bayramov, ATV Xəbər. İran hakimiyyətinin öz xalqına qarşı repressiv davranışı bütün sahələrdə özünü göstərir. Hakimiyyət ölkədəki sosial-iqtisadi problemləri həll etmək əvəzinə haqqını tələb edən vətəndaşlara qarşı sanki müharibə elan edib. Etiraz edən şəxslər təqib olunur, qaçırılır və öldürülür. Tehran Universitetində baş verən son hadisələr də bu qəbildəndir. Tehranda İncəsənət Universiteti tələbələrinin oturaq aksiyası repressiv hökuməti bərk narahat edib. Dərhal əraziyə gələn mülki yemli polislər 10 tələbə qızı dövlət nömrə nişanı olmayan mikroavtobuslara mindirərək naməlum istiqamətə aparıb. Ərazidə xidmət edən xüsusi təyinatlılar baş verənlərə heç bir müdaxilə etməyiblər. Bu hadisədən sonra mülki yemli polislər tələbələr arasında hərəkətliliyi izləmək üçün öz avtomobillərində universitetin milli bağ şəhərciyi qarşısında müşahidələr aparmağa başlayıblar. İran hakimiyyətinin repressiv fəaliyyəti bununla bitmir. Sepah qüvvələri Vəhdət Mədəniyyət və Şənlik Sarayına cümələyərək Ləyyən Musiqi qrupunun konsertini dağıdıblar. Burası Bəlucistan əyalətinin Saravan şəhəridir. Repressiv qüvvələr iki etnik bəluci öldürdükdən sonra onların avtomobilinə od vurub. Amma sən demə, güc qüvvələrinin repressiv əməlləri üçün hakimiyyət böyük məbləğdə vəsait harmaqdan çəkinmir. Hacker qrupunun ifşa etdiyi məxfi sənəddə İran Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Məhəmməd Baqirinin imzası var. Sənəddə xalq qiyamının yatırılması məqsədi ilə repressiv qüvvələrin texniki vasitələrlə təchiz olunması üçün 10 trilyon tümənin təxminən 400 min manatın ayrılması tələb olunub. Halbuki ölkə iqtisadiyyatının və həyat şəraitinin acınacaqlı durumda olmasını ölkə rəsmiləri də etiraf edir. İran Parlamentinin İqtisadi Komissiyasının üzvü Məhəmməd Baqir Bənayi deyib. Tehranda yoxsulluq həddi 30 milyon tümənə çatıb. Yaxın gələcəkdə bir çox sosial və siyasi problemlərlə qarşılaşa bilərik. İran əhalisinin 19 milyon 700 min nəfəri mənzil, məşğulluq, 12 il icbari təhsil, sağlamlıq, yemək və geyim kimi əsas həyat imkanlarından məhrumdur, deyə o etiraf edib. Bəxtiyar Fətullayev, ATV Xəbər. Cənubi Azərbaycanın Ərdəbil əyalətində leysan yağışları ciddi fəsadlara yol açıb. Təbii fəlakət Qaraxanbəyli, Zeyvə və Ağa Əhmədbəyli kəndlərinə daha çox ziyan vurub. Nəticədə azı 7 nəfər həyatını itirib. Bundan başqa güclü yağışlar nəticəsində Tehranı Xəzər dənizinin sahilində yerləşən Çavuş şəhəri ilə birləşdirən yolda 2 nəfər itkin düşüb. Bir yanına gedənimizdir. Gəl səndən də götürdüm. Maşallah. Bebelə su gedir, amma biz su tapamırıq qozya su bıraq. Bu su 10 il mığanın bəsidir. 10 il. İran
İranda səfərdə olan Səudiyyə Ərəbistanının Xarici İşlər Naziri Feysəl bin Fərhan Ali Saud İranlı həmkarı Hüseyin Əmir Abdullahiyanı bərk məyus edib. O, Ruhullah Xomeyni və Qasım Süleymaninin şəkilləri olan zalda mətbuat konferansı keçirməkdən imtina edib. Maraqlıdır ki, İran tərəfi buna itiraz etməyib və qonağın istəyi ilə razılaşıb. Məlumata görə İran tərəfi mətbuat konferansının yerini dəyişməyə məcbur olub. Qazaxıstanın paytaxtı Astanada silahlı şəxs Kaspi bankının filialına girərək insanları girov götürüb. O bankın bütün maliyyə aktivlərinin əlil uşaqlar, yoxsullar və imkansızlar üçün fonda köçürülməsini tələb edib. O 3 saat ərzində şərtlərinin yerinə yetirilməyəcəyi təqdirdə girov götürdüyü 7 xanımı və 1 mühafizəçini öldürməklə hədələyib. Dərhal hərəkətə keçən polis silahlı şəxslə danışıqlara başlayıb. Az sonra isə Qazaxıstan Daxili İşlər Nazirliyinin xüsusi təyinatları bankın Dostluq küçəsində yerləşən şöbəsində əməliyyat keçirib, girov götürülən şəxslər azad edilib, silahlı şəxs zərərsizləşdirilib. ATV xəbərə baxırsınız. Azərbaycanda ilk dəfə Hava Şarı festivalı keçirilib. Şamaxı şəhərində təşkil olunan tədbirin əsas hədəflərindən biri ölkəmizin, o cümlədən festivalın keçirildiyi Şamaxı rayonunun turizm potensialına töhfə verməkdir. Hər il dünyanın müxtəlif ölkələrində Hava Şarı festivalları keçirilir və turistlər məhz bu uçuşların aparıldığı yerə səfər edirlər. Ölkəmizin tarixində ilk dəfə keçirilən festival izləyicilər tərəfindən böyük maraqla qarşılanıb, həvəslə izlənilib. Festival zamanı qonaqlar üçün konsert və əyləncə proqramları, müxtəlif mövzularda ustad dərslər də təşkil olunub. Belə, bu sizə təqdim edəcəyimiz sonuncu xəbər idi. Təşəkkür edirik ki, baxdınız. Gələn həftə yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.